Allahu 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 Allah Allahu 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 Allah Allahu Allahu Allah. Bismillahirrahmanirrahim. Verilən suallardan biri budur ki, və mühüm suallardan biri budur ki, məhdud günah müqabilində veriləcək əbədi əzab Allahın ədaləti ilə ziddiyyətli deyilmi? Əvvəldə bunu qeyd edək ki, bu aləmdə səbəb və nəticə qanunu hakimdir. Və hər şey səbəb və nəticə, illət və məlul qanunu əsasında irəli gedir. Və Allah da Quranda buna işarə edir. Allah Quranda buyurur ki, Əuzu billahi minəş şeytanir racim. Qul kullun ya'mal ala şakilatihi. Hər şey öz xislətinə, öz şakiləsinə uyğun rəftar edir. Bu nə Quran nəyi çatdırmaq istəyir? Bunu çatdırmaq istəyir ki, hər kəsin tutumu nədirsə, o miqdarda ona uyğun rəftarlar edir. Bəli, belə olduğu zaman insanı günah etməyə vadar edən məhz insanın zatında olan zəlalətdir. İnsanın zatına hopmuş, zatına yol tapmış zəlalətdir ki, insanı pis iş görməyə, günah iş görməyə, hətta bəzən imam qatili olmağa belə vadar edir. Belə olduğu halda, məsələn, fərz edək ki, bir nəfər imamların, məsələn, İmam Hüseyn ə.səlamı şəhid elədi, qətlə getirdi. Düzdür ki, bu iş bir dəqiqənin içində, 10 dəqiqənin içində baş verdi. Amma bu işin baş verməsinə səbəb olan, əsl səbəb məhz insanın zatında olan zəlalətdir. Məsələn, mümkündür bir nəfər deyək ki, bir nəfər bir saat ərzində bu işi gördü. Daha nə ehtiyac var ki, bunu əbədi cəhənnəmdə, əbədi əzabda saxlasınlar? Bizim cavabımız budur ki, düzdür ki, bu hadisə 10 dəqiqə ərzində baş verdi. Amma bu hadisə baş verməmişdən qabaq artıq bunun zatı, bunun həqiqəti bu zəlalətə uğramışdı. Bu zəlalət onun zatına hopmuşdu. Bu, o həddə zəlalətə düşüb, o həddə yəni, tənəzzülə uğrayıb ki, hətta imam qatili belə olmaq həddinə çatıb. Məsələn, mən bir misal çəkim. Bəzən bir dənə, məsələn, bəzən görsən ki, hər hansısa bir belə, heyvan deyək və yaxud da bir ağac deyək, bir nəsə deyək ki, məsələn, deyək ki, pişik. Əgər düşsə bir duz gölünə, bir müddətdən sonra artıq pişiyin zatında inqilab baş verir və pişik artıq duza törünür, duz olur. Artıq pişiyin zatından əsər əlamət qalmır. Yəni, tamamilə duz olur. Bütün zatı, hətta sümikləri belə duz olur. Və bunu misal çəkmək olar ki, insan o qədər günah edir, o qədər günah ardınca günah edir ki, bəzi insanlar məxsusən, bunlar hətta imam qatili, məsum bir insanın qatili olmaq həddinə qədər tənəzzülə uğraya bilir və bu 10 dəqiqəlik, 1 saatlıq ki, bu qətli törədir, bundan qabaq artıq bunun zatı bir növ deyişilib, artıq zəlalətə uğrayaraq, hətta Quran təbirlə desək, bəlhum əzəl, yəni heyvandan da aşağı səviyyəyə düşmüş olur. Bu yüzdən bu cür insana əbədi əzab vermək əslində ədalətdəndir. Çünki bunun zatı artıq bunu tələb edir. Bunun zatında bir tutum yoxdur ki, cənnətə getsin, behiştə getsin. Çünki insan öldüydən sonra ruhu Allaha tərəf, Allaha doğru hərəkət edir. Və bu hərəkətdə gəl Allahla münasiblik olmasa insan zatında, artıq insan əzab çəkir, əziyyət çəkir. Və bu əzab onun öz zatından doğur. Nəinki Allah, məsələn, onları müxtəlif əzablar onlar üçün ayrı məkanda məsələn, yaradır və onlar da gedib o əzabdan, əziyyət çəkirlər və cəzalanırlar. Amma bəzi insanların zatları pakdır. Müəyyən günahlar onların zatlarında müəyyən zəlalətlər yaradır.
Bu cür insanlar bəzən bu dünyada müəyyən çətinliklər vasitəsilə, bəzən qəbir əzabında, axirətdə əzablar vasitəsilə təmizləndikdən, paşlandıqdan sonra cənnətə gedirlər və əbədi səadətə nail olurlar. Allah hər birimizə əbədi səadət nəsib etsin və bizi dünya və axirətdə əhl-i beytdən ayrı salmasın. Allah hər birimizin günahlarını hər bəyədə xatir bağışlasın. Hər birinizə Allaha tapışırıq. Allahu, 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 Allahu.